Gələn qızlar burada toplama və çıxarma işləmlərində nə yaparıq? Toplama çıxarmada biz bilirik, kəsirdə toplama ilə çıxarmada nə istərik? Kök istərik. Gərək mi? Paydalar mənim üçün aynen olsun. Burada baxdıq, indi burada hazırdır bizim üçün. Y artı 2, Y artı 2 hazırdır. O zaman mən rəsən gələm, nə yaparam? Eksi işləmimi yaparam. Nədir eksi işləmi? Burada Y kare eksi 4. Aşağıda Y artı 2 bu şeydi. Ortaqdı. Yəni ekokumda. İndi eşittir. Burada nə oldu? Y kare eksi 4. Tam kare bir parantez oldu. Açabilirim özünü. İki parantezə paylayabilirim. Y eksi artı 2 ki aşağıda da endirim y artı 2. Burada parantezim var benzeyen. Edebilirim. Biz eksiden artı işlemlerinde ne de sadeleştirebilirim. Yukarıdan aşağı pay ve paydaydan sadeleştirebilirim. O zaman buydan bu gitti ve eşittir ne kaldı? Y eksi 2.